Epilepsiya tutması qəfil və gözlənilmədən baş verə bilər. Belə hallarda ətrafdakıların sakit və soyuqqanlı davranışı çox önəmlidir. Əgər kimsə epilepsiya tutması keçirirsə, ilk olaraq panikaya düşməmək lazımdır. Tutma başladığı anda insanın təhlükəsizliyini təmin etmək üçün ətrafda olan iti və sərt əşyaları uzaqlaşdırmaq lazımdır. Əgər ayaq üstədirsə və yıxılmaq üzrədirsə, onu yumşaq şəkildə yerə uzatmaq, başının altına isə gödəkçə və ya hər hansı bir yumşaq əşya qoymaq tövsiyə olunur. Tutma zamanı əzələlər qeyri-iradi şəkildə sıxılır və bədən titrəməyə başlayır. Bu anda onu saxlayıb hərəkətini məhdudlaşdırmağa çalışmaq olmaz. Bu həm onun üçün təhlükəlidir, həm də sizə zərər verə bilər. Eyni zamanda insanların tez-tez etdiyi səhvlərdən biri tutma zamanı xəstənin ağzına bir şey qoymaqdır. Dilini udar mifinə inanmaq olmaz. Ağza hər hansı bir əşya qoymaq onun boğulmasına səbəb ola bilər. Əgər tutma 5 dəqiqədən artıq davam edərsə və ya ardıcıl olaraq bir neçə tutma baş verərsə, bu zaman dərhal təcili tibbi yardım çağırmaq lazımdır. Tutma bitdikdən sonra xəstəni ehtiyatla yan çevirmək məsləhətdir. Bu, nəfəs yolunun açıq qalmasına kömək edir və qusma ehtimalında boğulma riskini azaldır. Epilepsiya tutması ilə qarşılaşdıqda doğru davranışları bilmək həm xəstənin, həm də ətrafdakıların təhlükəsizliyi üçün həyati əhəmiyyət daşıyır. Məlumatlı olmaqsa yanlış müdaxilələrin qarşısını almağa, panikanın yaratdığı riskləri azaltmağa və tutma keçirən şəxsə lazım olan dəstəyi düzgün şəkildə göstərməyə imkan verir. Kanalımıza abunə olub bizi izləməyi unutmayın.